Məşqlərlə bağlı onu deyə bilərəm ki, artıq 2 ay yarım vaxt qalıb olimpiyadaya, yəni güləşçilərin qatılacağı üçün. Hazırlaşırıq, hal-hazırda bizim məşqçilərimiz federasiya rəhbərliyi daimi üzərimizdə nəzarətdədir. Hər gün məşqləri davam etdiririk. Artıq hər gün elə yaxınlaşdıqca məsuliyyət daha çoxalır. Yarışın bu həyəcanı hiss eləyirik. Biz də çalışırıq ki, xalqımızı Rio Olimpiadasında sevindirək. Rio Olimpiadasında əlbəttə ancaq seçilmiş idmançılar mübarizə aparacaq. Əlbəttə ki, mənim çəkimdə 6-7 dənə dünya çempionu var, olimp çempionları var, Avropa çempionları var. Əlbəttə heç biri zəif rəqib deyil. Olimpiyonları bildiyimə görə o qədər hazırlıqlı gedilər idmançılar orada. Dünya çempionudur yoxsa dünya çempionu deyil, fərqi yoxdur. Orada hamı hazırlıqlı gəlir. Hər görüş final sıfatqası kimi gedəcək. Əlbəttə, indən məşqçilərimizlə oturub rəqiblərimizi analiz edirik, hazırlaşırıq. Yəni, mənim üçün mühüm deyil, dünya çempionu qabağdakı yaxud dünya çempionu deyil, mənim üçün hər bir rəqib döşəyə çıxanda qələbə üçün çıxacaq inşallah. Hazırlaşıram, indiyə qədər gəlib bu yola çatmışıqsa, deməli, inanmışıq, gəlib çatmışıq. İnşallah bu son aylarda özümüzü kifayət qədər vaxtımız var qabağda. Tam formaya, qaydaya salaq özümüzü inşallah Rio Olimpiadasında da birinci olsa da hamı ilkdən başlayır. İlk olimpiyada ilk qızıl medal qazanmaq istəyirəm inşallah. Burada başqa da kifayət qədər güclü idmançılar var ki, qeyd edərəm, İran idmançısı var, dünya olimpi çempionudur, Macar idmançısı var, bir neçə dəfə ondan məğlub olmuşam. Serb idmançısı dünya çempionudur, Koreya idmançısı dünya çempionudur, erməni idmançısıdır. Yəni, hələ Rusiyadan bəlli deyil hansı idmançı çıxış eləyəcək. Biz də hazırlaşırıq ki, hansı idmançı olursa olsun, yəni döşəyə qələbə üçün çıxar. Əlbəttə, mənim üçün uğur birinci yerdir. İndi qismət olar, uğur qazanam. Qismət olmasa da, 2-3-cü yer qazanmsan da, bu artıq qismət olar. Çünki 1-2-3 bunlar qardaşdır. Əlbəttə ki, ilk olaraq qızıl medala ümidimiz var inşallah.